Çox ciddi incə siyasət aparır Türkiyə. Və nəticə itibarla siz də biz də şahid olacağıq ki, Finlandiya və İsveç NATO üzvü olacaq, amma nə vaxt olacaq? tut keşfediyi vaqıf. Hə, Türkiyənin veto <laughs> hüququnu istifadə edəmədiyi və ona razılıq verdiyi andan etibarən. O vaxta qədər də Rusiya ilə Türkiyə arasında nə söhbətlər gedəcəyi, Suriya məselesində nə kimi dəyişikliklər olacaq, onu biz zamanla görəcəyik. Amma orda Türkiyəyə əleyhinə çox böyük dəyişikliklər var. Çünki bilirsiniz ki, Rusiya oradan qalan 8-10 minlik bir ordusu vardı. O Ukraynanın bu günlərin hərbi qüvvəsi çünki heç ümmətlə təsir edici bir əsgər toplumu deyil. Amma oradan bütün əsgərləri çıxardı silahların çıxarda bilməyib Türkiyəyə yolu bağlayıb deyənə. Baxın, burada Türkiyə Rusiyaya nə böy zərbə vurur. Bütün o silahlar Xeyne, Minflem-in orada bilirsiz də bazaları var. Xeyne-nin, Xeyne-nin bəli, bazaları var idi. Və o bazaların bütün o təchizatı ilə birlikdə İran'a verib. Bu da bilirsiniz ki, yenə bax, yenə əyəllərim Türkiyəyə Rusiyanın ə, ən çətin məqamında aperkot vura bilirsə, bu tərəfdən də Rusiya bilirsiniz ki, İranla Türkiyənin münasibəti nə haldadır? İranla İsrailin münasibəti nə haldadır? O ə bazaları İranı buraxıb o dəqiqə Bəşərəsəs gəlib İranda görüşdü və hətta türk ə, hərbi hissəsi orada hücuma keçəndə indi Türkiyənin İsrailin yaxın dostluğu var. Yerə gəlmişən Lavrov da ə, Allah canı sağələsin deyim, Kalantaryanın İsrail ilə Rusiyan arasında belə pozdu, yaxşı mm -hmm. bir bir kəlmə ilə. Çünki çox ağır bir ittiham idi. Əslində Hitlerin Yahudi olmasını dedi. İsrailinlə Türkiyənin çox yaxın dostluğu var. Türkiyənin Turanc quruluşunda bu gün biz hərəkətlərini görürük. Bütün dünya səssizdir buna. Ə, bu yaxşıdır əslində Ukraynada gedən hadisələri görməyə yoxsa birbaşa amma Türkiyə elə bir siyasət yeridir ki, o siyasət olduqca incə və olduqca perspektivini uzaq görəndir bəli strateji düşüncələri çox güclüdür. Məsələn baxın Qazaxstan Qazaxstan bir o dekabr, yəni KATA MT-də, ha? Hə? KATA MT-nə müzakirə edildi. Və Rusiyanın rəsmi müttəfiqidir, rəsmi ən əsas müttəfiqidir. O təşkilatda Qazaxstandan yaxın və qudretli Rusiyanın müttəfiqi yoxdur. Əlbəttə ki. Bu fakt. Amma Qazaxstan Türkiyə ilə, Türkiyə də NATO-nun müttəfiqidir və NATO-nun daxilində Türkiyədən qudretli Amerikanın müttəfiqi yoxdur. Yəni Amerika'nın ən güclü müttəfiqi ilə Rusiyanın ən güclü güclü müttəfiqi hərbi müqabiləyə qoşulurlar. Amma bu bir Turan olduğuna görə bunun nə NATO-ya, nə də Rusiyaya heç bir adəti yoxdur. Əlbəttə. Və bu yaxınlarda bilirsiniz ki, Qazaxstan hərbi e, qüvvələriin Azərbaycan hərbi qüvvələrinin təlimi olacaq. Bu bu e, Turan yolunda çox böyük addımlardır. Amma bilirsiniz, bu 24 fevral 24-də başladı, 23-ündən gələn hesablayır. Fevralın 23-dən əvvəl Rusiyanın siyasətlərinin ritorikası olduqca hayasız, olduqca aqressiv idi, yazadı belə bir söz dedilər. Sobirajte svoy momatki. İ o, o söz demədilər, amma yəni çıxın gedin burdan da, o mm -hmm. Xadiciyə sudur. Momatki mm -hmm. svoy sabera. Bu küçə sözüdür. Bu diplomatlar artıq başımızın küçə leksikonu ilə danışmağa, həmçinin pəcanı etməsi. Və вот эти 50 hərflərlə də o tərəf bu demir. Yəni 97-ci ildə olan NATO həddinə qayıtmalıdır. Nə 97-ci, 2037-ci həddə gəldilər, çıxdılar. İndi amma Rusiyanın ritorikasında belə bir şeylər eşidilir. Eee, мы не будем капитулировать. Yəni artıq bu barmaq belə yığılıb. Barmaqlar yığılır. Yox, hə. tamamilə biz təslim olmayacağıq, amma hansı gün təslim ərefəsindədirlər? Və bilmirəm indi Putinə, Krasavchik deyə bilərik biz. Çünki Putin'in bütün bu hərəkətlərin nəticəsində, siyasətinin nəticəsində, eee, NATO da böyüyür, Azərbaycan üçün, Türkiyə üçün də turan e, fürsəti daha da əslində göz önündədir. Yəni hər şey yerindədir. Polşanın qudreti böyüyür, Ukrayna, Slav Ukrayna daha da güclü və dünyanın ən hərbi gücü olan həm də siyasi düşüncəsinə görə bu gün demokratiyanı savaşa aparırlar orada. bütün dünya azad dünyanın savaşına aparılıb. bu hamısı Putin'in hərəkətləri nəticəsindədir. amma Putin özü pis vəziyyətdədir. bilmirəm indi Putin e, Fuad bə sizin ağını tutub. <laughs> yoxsa kiminsə başqa NATO-nu ağını tutdum. çünki daha çox pisliyi siz eləyə baxırsınız. yəni Putin'i ağını tutacaq insan çoxdur məndən başqa. yox siz Azərbaycanda ən çox bizim fikrimizə görə <laughs> siz, siz. <gülüyor> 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 Yəni ümumiyyətlə mənim Putinlə hər hansı bir şəxsi qərəzim yoxdur. E, hətta bir ara bir münasibətimiz də olmuşdu. Erdoğanla görüşdük e, sərada. Amma birbaşa e, da Ukrayna da uşaqların, qocaların, qadınların ahı onu daha çox tutubdur.